Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah Rəisi General Leytenant Artak Davityan və birinci müavini General Mayor Arşak Karapetyan arasında mübahisə yaşanıb. Bu barədə Joxovurt nəşri yazıb. Qeyd olunur ki, hadisə ötən şənbə baş verib. Qərargah rəisi və müavini arasında əvvəlcə kəskin mübahisə olub. Tərəflər sonradan bir-birlərinin ünvanına ağır təhqirlər səsləndiriblər. İş o yerə çatıb ki, hətta Artak Davityan kabinetindəki stolları və külqabları bir-birlərinə atıblar. Erməni generallar arasında davanın kabineti tərk etdikdən sonra dəhlizdə də davam etdiyi qeyd olunur. Fəridə Abuzər, Bakı Xəbər TV.